Salam, inisiyativdə xoş gördük. 27 may bu saat olan xəbər buraxılışını təqdim edirik. Mayın 27-sində gecə saat 3 radələrində Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat versiya qrupu Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində ərazimizə keçməyə cəhd göstərib. Müdafiə Nazirliyindən verilən məlumata görə düşmən Azərbaycan ordusunun sərhəddə yerləşən mövqelərinə aparan təminat yolunda minalama fəaliyyəti həyata keçirərkən dərhal görülən əməliyyat tədbirləri nəticəsində qarşı tərəfin 6 hərbi qulluqçusu mühasirəyə alınaraq zərərsizləşdirilib və onlar əsir götürülüb. Səhər saatlarında sərhəd yaxınlığında Ermənistan silahlı qüvvələrinin tanklar da daxil olmaqla bir neçə döyüş texnikasının cəmləşməsi müşahidə edilib. Tərəfimizdən görülən tədbirlər nəticəsində onların hərəkətinin qarşısı alınıb. Hazırda bu istiqamətdə əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Azərbaycan Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin sərhəd xəttinə yaxın Kəlbəcər istiqamətində təxribat törətməsi barədə məlumat yayıb. Bir qrup erməni diversant terrorçu Azərbaycan ərazilərinə keçməyə cəhd göstərib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Twitterda bildirib. O qeyd edib ki, bu növbəti təxribat xarakterli hərəkətdir. Eyni zamanda bu üç tərəfli bəyanatın Ermənistan tərəfindən pozulmasıdır, deyə Xarici İşlər Naziri rəsmisi bildirib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan və ABŞ Prezidenti Joe Bidenin iyun ayında Brüsseldə keçiriləcək NATO samiti çərçivəsində baş tutacaq görüşü iki ölkə arasındakı münasibətlərdə yeni bir dövrün başlanğıcı olacaq. Anadolu Agentliyi xəbər verir ki, bu barədə Türkiyə lideri ABŞ-ın iri şirkətlərinin rəhbərləri ilə onlayn görüş zamanı bəyan edib. Biz ABŞ-la çoxdankı dərin köklərə malik və çoxplanlı birliyimizi qiymətləndiririk. Bizim zaman-zaman fikir ayrılığımız yaransa da, tərəfdaşlığımız və alyansımız bütün çətinliklərin öhdəsindən gələ bilib, deyə Ərdoğan qeyd edib. Onun sözlərinə görə Ankara və Vaşinqton Suriya və Liviyadakı prosesləri, terrorizmə qarşı mübarizəni, energetikanın ticarəti və investisiyaları əhatə edən əməkdaşlıq üçün ciddi potensiala malikdir. Bununla yanaşı, o qeyd edib ki, ABŞ Prezidenti Joe Bidenin 1915-ci il Osmanlı dövlətində baş verən hadisələrlə bağlı dedikləri ABŞ-Türkiyə münasibətləri üçün əlavə yük olub. O, iki ölkə arasındakı iqtisadi əməkdaşlığın perspektivlərinə toxunaraq vurğulayıb ki, Ankara qarşılıqlı ticarət dövriyyəsinin həcmini 100 milyard dollara çatdırmağa hədəfləyib. Dövlət başçısı qeyd edib ki, bu məqsədə nail olmaq üçün tərəflər ümumi maraqlara və dəyərlərə əsaslanan səmimi, hörmətli yanaşma nümayiş etdirməlidirlər. O, ABŞ-ın yeni rəhbərliyinin iki ölkə arasında iqtisadi münasibətlərin yaxşılaşmasına eyni iradə nümayiş etdirməsindən məmnun olduğunu ifadə edib. 26 may 2021-ci il tarixində Avstriya işgüzar səfəri çərçivəsində Xarici İşlər Naziri Ceyhun Bayramov Avstriyadakı Azərbaycan diasporunun üzvləri ilə görüşüb. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, nazir diaspor üzvləri ilə Ermənistanın Azərbaycana qarşı işğalçı siyasəti ölkəmizin 30 ilə yaxın müddət ərzində münaqişənin sülh yolu ilə həlli istiqamətində səylər göstərməsi və Ermənistanın qeyri-konstruktiv mövqeyi nəticəsində bu səylərin heç bir nəticə verməməsi barədə danışıb. Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan Silahlı Qüvvələrin əks hücum əməliyyatları nəticəsində Azərbaycanın ərazi bütövlüyünün bərpa edildiyi fəxarətlə vurgulanıb. Nazir vətən müharibəsindən sonra bölgədə yaranmış yeni reallıqlar Ermənistanla münasibətlərin normallaşdırılması istiqamətində atılan addımlar barədə də məlumat verir. Azərbaycanda əhalinin 12%-i koronavirus əleyhinə vaksinasiya olunub. Bu barədə koronavirusinfo.az saytında məlumat verilib. Vaksinasiya olunmayanlar isə hələ ki ölkə əhalisinin 88%-ini təşkil edir. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın may ayının 27-sinə olan statistikasına görə ölkədə vurulan peyvəndlərin ümumi sayı 2.055.986 birinci mərhələ üzrə, vaksin olunanların sayı 1.184.780, ikinci mərhələ üzrə isə 871.206 nəfər təşkil edir. Bu saata olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.